Əgər mağazadan aldığımız mal tələblərə cavab verməsə, evə aparandan sonra malın yararsız olduğu məlum olsa, hətta hədiyyə etdiyin adamın ölçüsünə və ya zövqünə uyğun gəlməsə, təəssüf ki, onu mağazaya geri qaytara bilmirsən. Satıcılarsa yalnız mala zədə yetirməmək şərti ilə alınan malın üzərindən bir neçə saatdan artıq vaxtın keçmədiyi təqdirdə malı geri götürdüklərini bildirirlər. Alıcı həm görsə ki, bu köhnə maldır, qaytarmaq haqqı var onun. Əlbəttə ki. Amma təzə malı qaytarmaq, gedib bir saatdan sonra, iki saatdan sonra gətirməyə haqqı var, qaytarmaq olar. Amma getsin bir gündən sonra, iki gündən sonra gətirməyə yeri yoxdur. Məsələyə münasibət bildirən Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov deyir ki, istehlakçıların öz hüquqlarını lazımı səviyyədə bilməməsi bu cür hallar yarandıqda çox vaxt ticarət obyektlərini qalib tərəfə çevirir. Əgər istehlakçının haqlı tələbinə satıcı məhəl qoymazsa, onda İnzibati Xətalar Məcəlləsində 17 may 2009-cu ildə aparılmış dəyişikliyə görə satıcını 1500 manata qədər cərimə gözləyir. Bu halda ki, istehlakçının əlində kassa çek olsun və istehlakçı dövlət orqanları, yəni İqtisadi İnkişaf Nazirliyi yanında anti-insar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinə müraciət etmiş olsun. Eyyub Hüseynov hətta kredit yolu ilə alınan malların da 14 gün ərzində qaytarıla biləcəyinin mümkün olduğunu vurguladı. Kredit olan mallar da dəyişdirilə bilər, geri qaytarıla bilər. Biz hər gün 4-5 malı, o cümlədən avtomobili, alınmış avtomobili belə istehlakçının tələbini ödəmədiyi üçün geri qaytarırıq və hər şeydə təmənnası edirik. Amma bir sıra mallar var ki, onlar geri qaytarılmayan və dəyişdirilməyən mallar siyahısındadır. Bu malların siyahısı Nazirlər Kabineti tərəfindən təsdiqlənib. Bura qızıl və qızıl məmulatları, parfümeriya kosmetika malları, şəxsi gigiyenik əşyalar, alt paltarları, uşaq oyuncaqları və digər əşyalara aiddir. Gülbən Hüseynli, Vüsal Ələkbərov, Namiq Şirinov, Xəbər Xətti.